istidadlı canavar yine sizinledir. İstidadlı canavar. Niye təəccübləndiniz? Başqa oxuyu şov göstərən canavar tanıyırsınız? Müştəbi! Müştəbi! Yox, Hərdən inanırsınız özümdə özümə təəccüb edirəm. Necə olur ki, canavarlar dünyasının qanunlarını bu qədər dərindən tanıyıram. Amma sonra başa düşürəm ki, bu qədər bilikli olmasaydım, buralara gəlib çıxmazdım. Amma haqqı var da, biri var ki, Gəlin keçək əsas ipuçlarıma. Dişi canavar yuxuya gedərkən, erkək canavar yatmayaraq onu qoruyur. O an, aya tərəf ulamaq qəti qadağandır. Yaxşı yadıma düşdü. Layihənin aparıcısına da deyin ki, ya gözəl ulasın, ya da ümumiyyətlə bunu etməsin. Xorda notlara düşməyən bir uşağa oxşuyor. Bunu mən sizə bir peşəkar kimi deyirəm. Xordan oxuyan uşaqlardan biridir. Biz canavarların yuvası yerin altında olur. Ona görə biz yerin altını da bilirik, üstünü də. Nəysə, bu dəfə çox danışdım özümlə. Səhnəyə çıxmalıyam. Alqışlarımızı eşitmək ümidi ilə.